Dedi Peyşan, hedefim bu iki gözlem biridir. Abbas, at ürək başını, çox heyf idi gözlər iridi. Dedi Peyşan, dedi Peyşan, hədəfim bu iki gözdən biridir. Aç ürək başını çox, Abbas, aç ürək başını çox, heyf idi gözlər iridir. Amma haqqət ola. Dedi, dedi dəy gözlərimə, dedi dəy oxuyur. Dedi dəy gözlərimə, qalbim Hüseynin yeridir. Ağa, ağa, can ağa, bu da düşüb özüm mənə yan ağa. Haqqət ol, ağa, tamaşa oxumayam, ağa, andosuz, əvəlfət canına. Bu bəlkə təlayına dorsan, oxumaram. Bunu bil. Ağa, ağa, can ağa, özüm mənə yan ağa. Dil ağzımda dolanmır, əzbəs gedib qan ağa. Bəs hardasan gəl ağa, qanlı deməkdən ağa, qurban verdim yolunda, bir göz iki əl ağa. Nə hən göxəyəm. Şox eyləmə qəm ağa, yıxıldı pərçəm ağam. Məni bu halda görsün, qəddin olar xəm ağa. İbn Abada bir xicazi da Xudayım çıxınca başım üstə qalağa, salam əlhədə. Şeiri çox təhvil almaq, amma vardır, ustadlar vardır. Bir şəhər şəxə gün dərəğa, anama göndər ağaya,
Canım çıxır gəl məni qibləyə döndər ağaya. Hər ayağa, hər ayağa, ayağa, yaram gəl sayağa. Göğlüm üstür yüzümə baxan deyən vay ağa. Allah. Adova qurtardım. Adova qurban ağa. Halı perişan ağa. Qurbanlığı kəsürlər, gəl oxu Quran. Ha ha ha.